əksəl tamaşaçıları, bizimlə həmsöhbət verilişi yenidən efirdədir. Bizimlə həmsöhbətin bugünkü qonağı Şərq qəzetinin təsisçisi və baş redaktoru Tərəqqi medalı laureatı Akif Aşılıdır. Salam Akif müəllim, xoş gördük sizi, xoş gəlmisiniz. Sağ olun, minnətdaram, təşəkkür edirəm. Akif müəllim, təsisçisi və baş redaktoru olduğunuz Şərq qəzeti 20 illik tarixi bir yol keçib. Necə fikirləşirsiniz? Qəzeti yaradarkən qarşıya qoyduğunuz məqsədlər, məqsədləri həyata keçirə bilmisinizmi? Və dünənin şərqi, bugünün şərqi, şərqi necə bir yol qət edib? Təbii ki, 20 il yol keçib gəlməyin özü böyük bir işdir, böyük bir uğurdur. Mən deyərdim ki, hətta bir müvəffəqiyyətdir. Çap mətbuatından məşğul olan insanlar bilirlər ki, gündəlik qəzet nəşr eləmək və onu oxuculara çatdırmaq və oxucuların istəyini nəzərə almaq və eyni zamanda qəzetin həm yayım siyasətini həyata keçirmək və həm də texniki problemlərini həll eləmək çox çətin və müşkül bir məsələdir. Çox ağır məsələdir. Yəni, indi onlayn medianın daha sürətli inkişaf etdiyi bir dövrdə çap mətbuatında çalışmaq və ümumiyyətlə o mətbuatı yaşatmağı özü böyük bir qəhrəmanlıqdır, deyərdim. O baxımdan təbii bu 20 illik yola biz nəzər salsaq, görərik ki, bizim fəaliyyətimizin üçlü senzura dövrünə təsadüf edir. Biz Şərq qəzeti 1996-cı ilin noyabr ayının birindən artıq öz fəaliyyətinə başlamışdı və həmən vaxt Azərbaycanda senzura fəaliyyət göstərdi və senzura dönəmində işləmək olduqca çətin idi. Ancaq təbii ki, bu çətinliklərlə yanaşı bir maraqlılıq da var idi. Ən azından indi siz müasir jurnalistlər bu o çətinliyi bəlkə də kitablardan oxuyursunuz, bizim dilimizdən eşidirsiniz. Bu senzuranın qələminin altından, qayçısından o yazıları çıxartmaq, yazıları sağlam çıxartmaq, bütöv çıxartmaq çox çətin məsələ idi. Ancaq bir yəni onun da bir metodlarını tapmışdıq. 3 il senzuralı dövrdə fəaliyyət göstərdi və ümumilli lider Heydər Əliyev 1998-ci ildə avqust ayında artıq senzuranı Azərbaycan mətbuat üzərindən senzuranı ləğv elədi. Ümumiyyətlə mətbuat üzərində heç bir ictimai və dövlət nəzarət, üzr istəyirəm, heç bir dövlət nəzarətinin olmamağı haqqında qərar verdi və ondan sonra bütün qəzetlər kimi Şərq qəzeti də öz müstəqilliyinin bəhrələrini dadmağa başladı. Şərqin yəni dönəmindən bugünə qədər bizdə 109 nəfər jurnalist çalışıb. Bu jurnalistlərin bir hissəsi ayrı-ayrı dövlət strukturlarında çalışır, bir hissəsi ayrı-ayrı saytlarda, qəzetlərdə çalışan var, hətta özəl strukturlarda, bank sistemində çalışanlar var, bəziləri də bu televiziyalarda çalışır. Yəni, bu Şərq qəzeti bəzən indi mənim dilimdən bu məsələnin səslənməsi bəlkə də biraz doğru olmazdı, bir məktəb kimi də dəyərləndirilir. O baxımdan yəni, biz fəxr edirik ki, yəni, bu qəzeti yaşada bildik və təbii ki, bunun üçün Azərbaycanda olan mövcud sistem bizə imkan verdi ki, bu qəzeti yaşadaq. Bugün də çıxırıq və hesab edirəm ki, Azərbaycanın tarixində bir neçə qəzetlərin çox böyük rolu var. Mən bu qəzetlərin sırasına iki sahili də daxil eləyərdim. Hətta mən Şərq qəzetini yaratmamışdan öncə iki sahil oxuyurdum. İki sahil çox obyektiv proseslərə daha dolğun, daha geniş prizmadan yazan, yanaşan bir qəzet idi və o qəzet kiçik bir kollektivdən böyük bir kollektivə çevrilə bildi və bir tiraja sahib oldu. Mən hesab edirəm ki, bu qəzetlərin yaşama imkanı var və Azərbaycanın ən azından müstəqillik tarixinin öyrənilməsi baxımından, tədqiqi baxımından bu proseslərin daha dolğun analitik təhlili lazımı anda istənilən bir tədqiqatçıya gözəl materialdır. Fəxr edirik ki, yəni bu yolu keçib gəlmişik hər halda.
Azərbaycan mətbuatında mətbuat tarixindən ən çox danışan baş redaktorsunuz. Bəli. Akif müəllim, bu mətbuata, tarixə olan məhəbbəti, yoxsa bunun adı başqadır? Bilirsiniz, birinci növbədə təbii ki, Azərbaycan mətbuat tarixi, bizim mədəniyyət tariximizin, bizim keçib gəldiyimiz istiqlal tariximizin bütöv bir sərnaməsidir. Əgər biz 1875-ci ildə ikinci qəzetindən ana dilli mətbuatımızın yaranmasını başlanğıc kimi götürürsə, o dövrdən ta bu günə qədər çox saylı qəzetlərimiz nəşr olunubdur. Və bu qəzetlərin hər birinin Azərbaycan cəmiyyətində müəyyən mənada yeri var. Mən də həmin mətbuatımızın dünəninə və bugününə hörmət əlaməti olaraq və eyni zamanda bir vətəndaş jurnalist olaraq, bir qələm əhli olaraq tariximizin, mətbuat tariximizin öyrənilməsində müəyyən boşluqları gördüm. Və hesab elədim ki, yəni bu boşluqlar müəyyən zaman kəsiyində doldurula bilər. Bizim ayrı-ayrı alimlərimiz, ayrı-ayrı tədqiqatçılarımız Azərbaycan mətbuat tarixinin müxtəlif istiqamətləri ilə bağlı monoqrafiyalar yazsalar da, dissertasiyalar yazsalar da, bütövlükdə bizim mətbuat tariximiz, belə deyək ki, sistemli şəkildə tədqiq olunmamışdır. Yəni ki, bu həm də tələbələr üçün bir dərs vəsaitinin olmaması məni düşündürən bir məsələ idi. Mən bir neçə il davamlı şəkildə həm Bakı Dövlət Universitetində, həm də digər ali məktəblərin jurnalistika fakültəsində mühazirələr oxumuşam. Tələbələrlə ünsiyyətdə olmuşam və görmüşəm ki, bu tələbələrə biz nəyi verə bilmirik. Yəni, bu tələbələrdən çox şey istəyirik, ancaq müəllim olaraq çox şeylərə verə bilmirik. Kitablarımız yox idi. İndi var, bəzi kitablar yazılıb jurnalistikanın nəzəriyyəsi ilə bağlı, yeni media ilə bağlı, medianın reklam siyasətindən bağlı kitablar var. Jurnalistikanın etik qaydalarından, hüquq normalarından bağlı dərsliklər var. Çox təəssüf ki, Azərbaycan mətbuat tarixi dərsliyi 22 il idi ki, yazılmırdı. Mən bu işi üzərimə götürdüm və təbii ki, bunun üçün çox böyük bir enerji, böyük bir, belə deyək ki, baxmayaraq ki, vaxt imkansızlığıydı. Ancaq o vaxtı sərf etdim ki, bu yazılsın. Həm də mən, yəni, ilk peşə, mənim düzdür, jurnalist təhsilim var, ikinci təhsil almışam. Ancaq ilk təhsilim Bakı Dövlət Universitetinin tarix fakültəsində oxumuşam. Və bu tarixçiliyim, ümumiyyətlə, tarixi araşdırmalara meylim də təbii ki, burada rol oldu. İkinci bir tərəfdən Azərbaycan mətbuat tarixini yazmaqdan ötürü, deyək ki, 1905-ci ildə Həyat qəzeti nəşr olunubsa, bu 1905-ci ildə Çar Rusiyasında nələr baş verdi, Azərbaycanda hansı proseslər baş verdi, ermənilərin Azərbaycana qarşı o soyqırım siyasətində, kökündə nələr dayanırdı və Azərbaycan ziyalıları ermənilərin mərkəzi mətbuat orqanlarına Rusiyanın hansı yöndə məlumatlar ötürürdülər, nəinki Rusiyanın, hətta Avropa ölkələrinə çıxırdılar və ona qarşı Azərbaycan ziyalılarının o birliyini mən, yəni, nəticəsində bir həyat qəzetinin yaranmasını təbii ki, tarix kontekstində izahını vermək lazım idi. Bunun üçün, yəni, mətbuat tarixini yazmaqdan ötürü birinci insanda ürək lazımdır. İkinci, milli şuur, milli düşüncə tərzi, faktların ümumiləşdirilməsi, sistemləşdirilməsi və tarixi proseslər nöqteyi nəzərində o kontekstdə hadisələrə münasibət və o qəzetin bizim ictimai fikir tariximizdə oynadığı rolu gərək dolğun və düzgün çatdırasın. Baxımdan mən bu həm Azərbaycan mətbuat tarixi iki cilddə yazdım. Birinci cild 1875-ci ildə anadilli mətbuatımızdan başlayaraq ta 1920-ci ilə qədər Azərbaycanın bolşevikləşmə dönəminə qədər olan hissədir. Orada 183-ə yaxın qəzet var, yəni həmin dönəmlərdə çıxan 180-dən artıqdır qəzetlər. Təbii ki, bu qəzetlər ayrı-ayrı tipoloji xüsusiyyətləri var. Bunları mən, yəni, tarixi xronoloji və ardıcıl şəkildə bunları birinci cilddə əks etdirmişəm. İkinci cilddə təbii biz Azərbaycanın Sovetlər dönəminin jurnalistikasını özümüzdən kənar, mətbuat tariximizdən kənar edə bilmərik. Çünki həmin dönəmdə də Azərbaycanda çox peşəkar jurnalistlər yetişibdi. Və
və onlar ən azı o milli hissləri, milli duyğuları Azərbaycan cəmiyyətindən cəmiyyətində yaşatmağa çalışıblar. Azərbaycan dilinin qayda qanunlarını, ədəbi dil normalarını formalaşmağında böyük fəaliyyətləri olub. Və eyni zamanda dediyim kimi o milli jurnalist kadrlarımız yəni hazırlanması məsələn dönəmlərə təsadüf edir. O baxımdan Azərbaycanın Sovet dönəmi və Sovet dönəmindən sonraki mərhələ Azərbaycanın müstəqillik mərhələsi 90-cı illərdən sonraki olan mərhələdə o kitab təksini tapır. Və ikinci cild 1920-ci ildən 1990-cı ilə qədərdir. Təbii, yəni bu üçüncü cildi işləmək haqqında da düşünürəm. Bu, Azərbaycanın müstəqilliyi dönəmi jurnalistikasının tarixi olacaq. Yəni bu dönəmdə həm Azərbaycanda jurnalistikanın peşəkarlaşması tarixidir və eyni zamanda yeni medianın formalaşması tarixidir. Və bu tarixdə biz Azərbaycan mətbuatı, Azərbaycan jurnalistikasının bütün istiqamətlərinin elmi təhlilə çəkilməsi vacibdir. Bir nüansla qeyd edeyim ki, bizim çox təəssüf ki, qeyri-legal nəşrlərimiz var ki, qeyri-legal nəşrlər 1988-ci artıq Qustar Sulundan ayrı-ayrı rayon mətbələrində Sovetlərin Azərbaycana qarşı, onun azadlıq hərəkatına qarşı apardığı o mübarizənin əleyhinə bizim yəni jurnalistlərimiz o qeyri-legal mətbu nümunələrini yaradıblar. Və həmən o qeyri-legal mətbuat nümunələrimizin tarixi öyrənilməyib, tədqiq elənməyib. Bunu da hesab edirəm və düşünürəm ki, bunu mən ikinci cilddə vermişdim müəyyən bir fəsil kimi. Hesab edirəm ki, ayrıca bir tədqiq olunmalıdır. Cümhuriyyət mətbuatında Qafqaz İslam Ordusu kitabınız böyük rezonans doğurdu. Ümumiyyətlə, gələcəkdə bununla bağlı hər hansı bir əsər gözlənilirmi sizin tərəfinizdən? Mən deməli... Bu yaxınlarda Milli Elmlər Akademiyasının Tarix İnstitutunda Elmi Şurası tərəfindən Cumhuriyyət dövrü mətbuatında Qafqaz İslam Ordusu mövzusunda dissertasiya müdafiə elədim və tarix elmi üzrə fəlsəfə doktoru elmi dərəcəsi aldım. Bu mövzu mənim elmi işimdir. Elmi, yəni işimi yazmaq üçün də mənə 8 il müdafiə etmək üçün 8 il bir zaman lazım olub. Elmi rəhbərimi mən təşəkkür edirəm. Yaqub Mahmudov, Milli Elmlər Akademiyasının müxbir üzvü, hörmətli professor alimimiz Yaqub Mahmudov bu mövzunu mənə verəndə tapşırdı ki, bu Qafqaz İslam Ordusu hərəkatından bağlı Azərbaycanda müəyyən dissertasiyalar var. Türkiyədə də bu sahədə çalışmalar aparılır. Ancaq sənin əsas işin bundan ibarət olmalıdır ki, bu mətbuatda bu hərəkat necə əksini tapıb? Cumhuriyyət dövründə dediyim kimi xeyli sayda qəzetlər nəşr olunubdur. Bu qəzetlərin böyük əksəriyyəti ərəb qrafikalı, Azərbaycan əlifbasındadır. Və bunların hamısını tədqiq etdim, sistemləşdirdim və həm də bu mövzu bizim ordu quruculuğu prosesimizdir. Bugün Azərbaycanda milli ordumuz formalaşdı. Çox güclü bir ordu var. Bu ordunun tarixi köklərini araşdırılmasının öz böyük bir məsuliyyətdir. Və eyni zamanda bu mövzu həm də ona görə əhəmiyyətlidir ki, Qafqaz İslam Ordusu Türkiyənin və Azərbaycanın ortaq ordusuydu, formalaşdırdığı kiçik bir Turan ordusuydu. Bu Turan ordusunun apardığı zəfər bugün bizim Qarabağın işğaldan azad olunması üçün çox vacibdir. Qarabağ və ətraf bölgələri bugün işğal altındadır. Məhz bir ay müddətində Qafqaz İslam Ordusunun apardığı o savaş nəticəsində Andranik, Dro, Nejda kimi erməni daşınaq üstünləri məhv oldu. Ətrafa səpələndilər. Azərbaycanın ərazi bütövlüyü təmin olundu. Biz indi o mövzunu ona görə lazımdır ki, elmi baxımından. Bu formalaşmış bu güclü ordumuz hansı ki, aprel döyüşündə böyük uğurları atdı. Bu ordu bu ordunun kökündə, mayasında məhz Qafqaz İslam Ordusu əskərlərinin, zabitlərinin, generallarının dayandığını, yəni dayandığını ruhən dərk eləsinlər, oxusunlar bu mövzunu. O baxımdan, yəni bu mövzu ilə bağlı mənim həm Türkiyədə, həm də Ukraynada
xeyli sayda məqalələrim çıxıb, Türkiyədə kitablarım da nəşr olunubdur. Və yəni bunu mövzu belə deyək ki, çox maraq kəsb edən və tədqiqata həmişə ehtiyacı olan bir mövzu olub. Ona görə mən hesab edirəm ki, bu mövzunun da araşdırılması mənim bəxtimə düşdü və mən özümü həm də bir vətəndaş kimi, bir jurnalist, bir qələm insanı kimi çox necə deyim ki, biraz da daxilən rahatlanıram. Siz tarix üzrə fəlsəfə doktorusunuz. Bu elmi dərəcə bir alim kimi sizin qarşınızda böyük öhdəliklər qoyur. Yaxın tarixdə biz Akif Aşırlıdan yeni nələr gözləyə bilərik? Deməli, mən sizə deyim, bugün mənim təbii ki, əsas işim, gündəli işim Şərq qəzetinin fəaliyyətini nizamlamaq, onun yaradıcılıq istiqamətlərini, prioritetləri müəyyənləşdirmək, o yöndə belə deyək ki, kollektivi potensialını o istiqamətə yönləndirməkdir. Və eyni zamanda təbii ki, indi yeni medianın elementləri çıxıb və bu çap mətbuatına rəqabətdə xeyli üstünlüklər qazanıb. Gəlin, bunu etiraf edək. Bu baxımdan mən indi əsas diqqəti həm də yönəltmişəm ki, qəzetin elektron versiyasının, onlayn versiyanın daha belə deyək ki, aktivləşdirilməsi və daha da informasiya siyasətində önə çıxması və öz yerini müəyyənləşdirilməsidir. Təbii, yəni ki, bu əsas işim mənim Şərq qəzetinin fəaliyyəti ilə bağlıdır və hesab edirəm ki, bu yöndə də çox ciddi müsbət nəticələrimiz var və olacaq. Əlbəttə, yəni ancaq bir araşdırmaçı kimi, tədqiqatçı kimi mənim əlimdə bu gün bir neçə belə deyək ki, mövzular var ki, onların üzərində işləyirəm. Bu biraz belə çox şey çıxmasın. O bəzən deyirlər ki, sizin televiziyada ilk dəfə söylədim. Onu əslən o show biznes adamlardır. Mən onlardan iraq mən sadəcə onu deyim ki, yəni bu iki sahələ də mən bu televiziyasında mən bunu deyirəm ki, yaxın zamanlarda deməli mən bunu fevral-mart ayı üçün nəzərdə tutmuşam. 300 səhifə həcmində bir monoqrafiya üzərində işləyirəm. Bu Açıq Söz qəzetinin fəaliyyətindən bağlıdır. Açıq Söz qəzeti bilirsiniz ki, 1915-ci ildə əsası qoyulan bir qəzetdir və o çox uzun müddətli bir qəzetdir. Azərbaycan Xalq Cümhuriyyətinin ideologiyasının formalaşmasında məxsus rolu olan və eyni zamanda o cümhuriyyətin əsas liderlərinin iştirak etdiyi bir qəzetdir. Onun başında Məmməd Əmər Rəsulzadə dayanırdı. Və bu qəzetlərin, deməli, mən 300 səhifə həcmində artıq, yəni həm Açıq Söz qəzetinin yaranması, onun əsas mövzuları, yaradıcılıq istiqamətləri, bölgə müxbirləri ilə bağlı artıq silsilə yazılar Şərq qəzetində dərc eləmişəm, ancaq onları sistemləşdirmək barəsində düşünürəm. Bir də yəni bu Azərbaycan mətbuatı tarixi ilə bağlı yenə tədqiqatlarım var. Hansı ki, o qəzetlər var ki, o məsələn belə deyək ki, bu qəzetlər hələ heç bir yerdə adı çəkilməyib. Adı çəkilib, sadəcə adı ki, məsələn, filan ildə çap olunubdur, bu 6 ay fəaliyyət göstərib, tutaq ki, 30 nömrəsi çıxıb. Ancaq indi bu qəzetin bu 30 nömrədə nələri verirdilər? Bu qəzetin əsasını kim qoyub, kimlər işləyib? Yəni, belə deyək ki, açılmamış o qəzet səhifələrindən bağlı xeyli sayda, haradasa bir 20-yə yaxın belə bir qəzet haqqında artıq məqalələr elmi araşdırmalarım var. Onu da sistemləşdirmək istəyirəm. Az öncə bir mövzuya toxunduq. Sizcə mətbuat, müasir mətbuatımız istər elektron olsun, istər çap mediası olsun, qloballaşan dünyanın tələblərinə cavab verirmi? Deməli, mən sizə deyim ki, çap mətbuatı nümayəndəsi olaraq, yəni bu klassik qəzetçilik ənənələrini daim yaşamağını istəyən bir qələm insanı kimi deyirəm, bir jurnalist kimi deyirəm, mənim gözləntilərim indiki yeni nəsil jurnalistlərindən çoxdur. Çox təəssüf ki, ancaq bu gözləntilər doğrulmur. Yeni nəsil jurnalistlərin çox böyük üstünlükləri var. Bu üstünlüklər nədir? Birinci, texnoloji proseslərdən daha yaxşı yararlana bilirlər, istifadə edə bilirlər. İnternet üzərindən bu dəqiqə radio qursunlar. İnternet üzərindən bu dəqiqə televiziya açsınlar.
texnoloji prosesləri bilirlər. Yəni, bunun imkanları var. Sadəcə, yaradcılıq baxımından mən çox təəssüf edirəm ki, öz zərərində işləmirlər, çalışmırlar. Mütahilə dairələri çox məhduddur. Biz dizimizin üstündə qəzet çıxarırdıq. Koridorda deməli, yazı redakt edirdik. İndi o imkanlar yəni əsər əlaməti yoxdur. Yaxşı, yaraşıqlı binalar var, kompüterləri var, imkanlar var. Ancaq çox təəssüf ki, internetdən asılı qalır və internet jurnalistikasını formalar. Bunlar internetdə, bilirsiniz, internet yaxşıdır, ancaq məsələn faktların əldə olunmaz. Onun təhlilə cəlb çəkilməsi və yaxud da o həmin o faktlara müxtəlif prizmalardan yanaşması. Bu, vacib şərtlərdən biridir. Jurnalist üçün bu lazımdır. Yəni ki, mən demirəm ki, ondan istifadə eləməsən. Çox təəssüf ki, bu yoxdur. İndi bizdə bilirsən, o canlı, jurnalistikada o canlılıqdır. Biz müsahibiyə gedirdik. Mən deməli, Mirzə İbrahimovuna müsahibiyə getmişəm. Mirzə İbrahimovun birinci evini haradadır, onu axtarırıq, tapırdıq. Əvvəlcə zəng edirdik, axtarırdıq, tapırdıq. O gedirdik, biraz... Mirzə İbrahimova gedənə qədər, biz Mirzə İbrahimovla söhbət edənə qədər Mirzə İbrahimov əsərlərini oxumalıydıq. Ən azından başa düşməlidir ki, bu necə, hansı əsərləri ortaya qoyub, bunu harada doğulub, bu Cənubi Azərbaycandan necə gəldi. Ümumiyyətlə, mən çox istəyirdim, arzu eləyərdim ki, Azərbaycan jurnalistləri həqiqətən də peşəkarlıq var. Çox sevindirici haldır. Bugün xarici dilləri bilən jurnalistlərimiz var. Bu çox əlamətlərdir ki, Azərbaycan həqiqətləri dünyaya çatdıra bilir. Bu, ona görə həm də əlamətlərdir ki, Azərbaycan jurnalistika sistemi, beynəlxalq jurnalistika sistemindən uyğunlaşır, uyğunlaşma prosesi gedir. Ancaq bu var ki, sabah bir beynəlxalq konferansda iştirak edəndə Avropa Konvensiyasının 10-cu maddəsi jurnalistlər. Çünki bu maddə söz və mətbuat azadlığını özündə ehtiva edən ən yüksək, belə deyək, bir qanundur. Bunun tələbləri var. O tələblərə uyğunlaşma, o tələblərə uyğun davranış nümayiş olmalıdır. Bax, bunları mən hesab edirəm və düşünürəm ki, Azərbaycanda jurnalist, gənc jurnalistlər bunu bilməlidir, bilirlər də. Və mənim ümidim var. Qloballaşan dünya, balacalaşan dünyadır. Bu da bir kompüterin, bir telefonun içində bütün dünyaya çıxış imkanlarımız var. Və bu bizə üstünlük gətirir. Ancaq onun o bir tərəfləri var, üstünlük gətirdiyi ilə yanaşıb, biz də gələk özümüz üstün olaq ki, həmin o üstünlüklərdən yararlana bilək. Hazır jurnalistikaya toxunmuşkən, mühazirə oxuduğunuz tələbələr arasında gələcəkdə gözəl araşdırmacı jurnalist ola biləcək tələbələriniz varmı? Mən həmin jurnalistlərin əksəriyyətini yəni, cəlb edirəm redaksiyaya. Gəlirlər, çalışırlar, onlar deməli, bizlə əməkdaşlıq edirlər və bir neçəsini ilə mən oradan götürmüşəm jurnalistika fakültəsinin tələbələrindən. Həm də onlara şərait yaratmışıq. Bakı Dövlət Universitetinin jurnalistika fakültəsinin deməli qəzeti bizim qəzetin içərisində çıxır. Şərq qəzetinin içərisində. Onlar deməli bir qrup tələbə özlərinin yaradıcılıq məhsullarını gətirirlər, yazılarını gətirirlər və onlar Şərq qəzetinin ortasında 4 səhifəcində jurnalist qəzet çıxarırlar. Biz həmən yəni, o tələbələrlə ünsiyyətdə oluruq və onlara deməli, müəyyən istiqamətlər veririk. Yazının sərlövhəsindən, şəkil seçimindən, redakta baxımından belə yəni, onlara o imkanları, yəni, nəyə imkanımız çatırsa o imkanları onları yaradır, onlar peşəkarlaşdır. Məlim, istəsək də, istəməsək də siyasət özü bizi öz təsiri altına alır. Son zamanlarda ən çox danışılan bir mövzu Amerika Birləşmiş Ştatlarının yeni prezident seçkiləri oldu və Donald Trump prezident seçildi. Sizin fikrinizcə Donald Trump Dağlıq Qarabağ prosesində hansı töhfələri verə bilər? Mən hesab edirəm və düşünürəm ki, bizim bu müzakirələr qəzet səhifələrində gedir, ayrı-ayrı ekspertlər səviyyəsində. Təbii, yəni bununla bağlı müxtəlif fikirlər ola bilər. Amerika Birləşmiş Ştatları oturmuş bir dövlətdir. Onun təbii ki, özünün dövlət təhlükəsizliyi və dövlət siyasəti, qonşularla münasibət, Rusiya münasibəti ilə bağlı konkret əllərində proqramlar var. Və bu proqramlar 5 illik, 10 illik proqramlar deyil. Bu proqramlar uzun müddətə hesablanmış proqramlardır. Və
Orada da kimin hakimiyyətə gəlişinin mənə elə gəlir ki, o qədər də rolu olsa belə müəyyən deyək ki, o siyasi bəyanatlar şəklində ola bilər. Ancaq real işə gələndə, real yəni fəaliyyətə gələndə artıq o proqramlardan kənara çıxma imkanları bunların olmur. Yəni o biz Barack Obama, Hillary Clinton belə prezident seçilsəydi belə onun Trump'dan fərqli Cənubi Qafqazda hansısa bir siyasət edəyini düşünmək sadəlövlük olardı. Mən belə düşünürəm. Təbii, yəni ki, müəyyən belə deyək ki, irəliləyişlər gözləmək Dağlıq Qarabağ problemi ilə bağlı ola bilər. O həm də onunla bağlı ola bilər ki, mən yenə deyirəm ki, bəzən siyasətdə bu və ya digər dərəcədə deyək ki, maraqlar da bu və ya digər dərəcə şəxsi maraqlar da rolu olur. O baxımdan ola bilsin ki, bu azərbaycanlı dostlarının çox olmağı Trump'ın. Ola bilsin ki, yəni başqa, yəni belə deyək, təsir imkanları olan. Dağlıq Qarabağ məsələsində bir deyək ki, Amerikanın siyasətində müəyyən aktivliklər görmək olar. Azərbaycan bilir ki, bu Dağlıq Qarabağ məsələsində yenə də güc Azərbaycanın özünündür. Kimsə təbii ki, bu prosesi öz müsbət tövbəsini verirsə, bu bizim belə deyək ki, üstünlüyümüz ola bilər. Ancaq yerdə qalan məsələlərdə Azərbaycan prezidentin özü də dəfələrlə bunu vurğulayıb. Azərbaycan özünə inanır. Özünün həqiqət pərvər və sülh siyasətini sahibliyini bəyan edir və eyni zamanda təbii ki, torpaqlı bir qarşı torpağının işğalda qalmasıyla barışa bilmir. Əkib müəllim, müsahibələrinizin birində oxumuşam ki, demişsiniz ki, artıq hiss edirəm ki, qocalmışam. Yəni, bunu demək üçün sizcə biraz tez deyil. Sadəcə, bilirsiniz, o ovqata bağlı bir məsələ idi. Yorğun idim və jurnalist mənə sual vermişdi. Sual verəndə dedim ki, artıq yəni, bu qədər yəni, gərgin iş rejimində insan özünü qocalmış, belə deyək ki, yorğun olur və bu yorğunluğun da əlbəttə ki, gənclikdə bu yorğunluqlar olmur. Gənc də insandır, o da müəyyən yorulur və o bir ovqata bağlı bir açıqlamaydır. Təbii, yəni bu gündə Tanrının verdiyi böyük güc və enerji ilə çalışırıq, çalışıram. Saat mən 10-da, 11-də eşit oluram. Axşam saat 8-ə, 9-a qədər. Bəzən də hələ işlərimiz yolunda olmayanda 11-də işimi bitirirəm. Bütün gün ərzində həm qəzetin ümumi işinin qaydaya salınması, müəyyən dostların tədbirləri, müəyyən ayrı-ayrı deyək ki, tədbirlərdə iştirak. Təbii ki, bu bir fiziki baxımından bəzən insanın, bəzən bir yəni insanın gücü yetmir buna, yorulur. Bu da yəni başa düşüləndir. Ancaq yəni elə bir belə deyək ki, özümü qoca hiss eləmirəm və özümü həddən artıq da gənc hiss eləmirəm. Və hesab edirəm ki, yəni kifayət qədər imkanlarım var, enerji var, işləmək istəklərim var və onu çalışıram ki, yəni bütün tərəflərlə məsələləri yoluna qoyum, tarazlaşdırım. Yox, elə bir, yəni onu boynuma almaq istəmirəm. Sizi sevən insanlardan eşitmişəm ki, saz havasını, xüsusən də ruhanini çox sevirsiniz. Bunu haradan öyrənmişsiniz? Maraqlanmışam deyək. Saza sizə olan bağlılığınız, doğulub böyüdüyünüz regiondan, bölgədən irəli gəlir, yoxsa içinizdə bir ruhanilik mi var? Bu 7 oğul istərəm filmində bir şey var. Deyir ki, Gəray bəy Cəlalı gətirir o gətirir və deyir ki, bu güllələmə ərəfəsində deyir ki, Şəkər bəy bunun beşiyi başında nə çaldırardı? Hansı tavanı? O deyir ki, bəs yanıq kərəmi.
Ümumiyyətlə bizim, yəni mən elə hesab edirəm və düşünürəm, mənim doğulduğum evdən bu tərəfə bütün qohum-əqrəbatda, yəni kənd Elobu hamı qohumdur. Hər yəni iki evdən birində saz var. Hamı da yəni ki, belə deyək ki, bu sazı çox məharətlə ifa edir. Özü də klassik musiqilərini ifa edirlər. Və mən yəni toylarda, bizim toylarda həmişə aşıq musiqilərinə üstünlük verirlər. Görünür, yəni bu təbii hər bir insan o ruhən yəni o doğulduğu torpağa, Elobiya bağlıdır və oradan mənə qidalanır. Özüm zamanında şeir yazmışam, yəni şeirlərim var, ancaq o şeirlərin heç birini mən çapa verməmişəm. Klassik aşıq poeziyasının nümunələrindən bildiklərim var, sevdiklərim var. Nə deyim, yəni ki, ruhanini də həddən artıq çox sevirəm. Görünür, bu da mənim daxilən o sufiliyimdən ilə gələn bir şeydir. Ruhani harada olum, o ruhani havası çalınanda içimdə nəsə elə bir ki, bir təzələnmə baş verir. Elə bir uşaqlığıma qayıdıram, elə bir gəncliyimə qayıdıram, elə bir ki, itirdiklərim gəlir gözümün qabağına. Elə bir ki, haradasa bir dağdayam, getmişim bir köç, deməli, o vaxtı biz, deməli, köç eləyərdik, yaylağa gedərdik. Bax, məsələn, Ovqatda oluram. Elə bir ki, şəhər mühitindən uzaqlaşıram və o mühit elə bir ki, bax, elə bir o hava mənə aparır o mühitə. Akif müəllim, hər bir uğur çətinliklərdən keçir. Gənclərə bir tövsiyə kimi çətinliklərdən rahatlıqla keçməyin düsturu var mı? Elə bir düstur, onu deyə bilərsinizmi? Yox. O gənc ola bilsin ki, belə deyək ki, hansı jurnalistika sahəsində bu mümkünsüz bir məsələdir. Birinci yəni növbədə yəni çalışmaq. Heç bir halda təcrübəsiz, heç bir halda o çətinlikləri keçib gəlmədən sən həyatı düzgün qiymətləndirə bilmirsən. Hətta ki, o situasiyalardan düzgün çıxa bilmirsən, çox tez büdürürsən. Bunun üçün, yəni, bilirsə, bu çətinliklər də insan üçün. Bu çətinliklər ilə belə deyil. Bəzən də onu bağlayırlar Allaha ki, Allahın özü bunu sınağa çəkir. Ancaq bu sınaqdan o insan necə çıxır? Bax, o var. Mən gənclərə, bax, qorxmamaq arzu edirəm. Bax, bu çətinliklərdən qorxmamaq, o mübarizlərdən qorxmamaq arzu edirəm. Və arzu edirəm ki, həqiqətən də, indi bax, bizim zamanımız, bizim həyatımızın böyük bir müəyyən hissəsi Sovetlər dönəminə düşdü. Bax, sizin həyatınız axı Azərbaycanın müstəqilliyi dönəmidir. Bax, çox geniş imkanlar yaranıbdır. Bu dəqiqə, yəni belə deyək ki, təhsil almaq imkanları çox rahatdır. Xarici ölkələrin ali məktəblərində təhsil almaq üçün müxtəlif proqramlar var. Müxtəlif fondlar var, o fondların vəsaitləri var. Təbii ki, bu fondlar Azərbaycan dövləti bu imkanları yaradır. İndi təkcə hər şey Azərbaycan dövlətinin də çiyninə qoymaq olmaz. Gənc axtarış aparmalı və öz həyatını qurmaq üçün, öz karyerasını qurmaq üçün çox çalışmalıdır həddən artıq. Həm də bir ağızda qani olma deyilən şey var. Elə mən hər şeyə birdən-birə qani olub, birdən-birə hər şeyə əldə edeyim deyiləcək bir şey yoxdur. Ağızdan çoxa doğru, ibtidaidən necə ki, aliyə doğru o inkişaf var. Bu prinsipə getməlidir gənclər. Mən hesab edirəm ki, o gənc ki, hansı ki bu yolları keçib gəlir, o çətinliyə qatlaşır, onun gələcəyi var. Və o həyatda heç vaxt, yəni belə deyək ki, öz yolunu səhv istiqamətə müəyyənləşdirə bilməz. Akif müəllim, təəssüf ki, biz ayrılan vaxtın sonuna yaxınlaşdıq. Sizinlə həm söhbət olmaq mənim üçün çox xoş oldu. Ümid edirəm sizin üçün də elə oldu. Çox xoş. Çox təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Sağ olun, minnətdaram. Mən də təşəkkür edirəm. Çox səmimi bir söhbət alındı və hesab edirəm ki, bu söhbətdən həm bizi dinləyənlər özləri üçün nələrsə götürəcək, onlar üçün də maraqlı olacaq və gənc jurnalistlərimiz haqqında bu da xeyli danışdıq və hesab edirəm ki, bu həm də bizim bu müsahibəmiz bir belə deyək ki,
jurnalistin keçib 26 illik bir jurnalist fəaliyyəti olan bir jurnalistin həmin gənclərə tövsiyəsidir. Çox sağ olun. Bəli, hörmətli tamaşaçılar, bir maraqlı söhbətin daha sonuna çatdıq. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.